Müdafiə Nazirliyinin daha bir yüksək vəzifəli şəxsi həbs edilib. Müdafiə Nazirliyinin satın almalar və təchizat idarəsinin rəisi Polkovnik Qurbanov Məlik Məmməd Orucoğlu saxlanılıb. O, Hərbi Prokurorluğun Ağır Cinayətlərə Dair İstintaq İdarəsi tərəfindən cinayət məsuliyyətinə cəlb edilib. Polkovnik Qurbanov dövlətə 3,5 milyon manat ziyan vurmaqda ittiham olunur. Hazırda istintaq tərəfindən onun barəsində həbs qəti imkan tədbiri seçilməsi üçün təqdimat verilib. Yaxın saatlarda məhkəmə bununla bağlı qərar verəcək.